Salam əzizlərim. Bu sabah həyatımda yaşadığım bir təcrübəni sizinlə bölüşmək istəyirəm. Türkiyədə qaldığım zamanlar həyat yoldaşımı bir gün velosiped sürməyə öyrətmək istədim və kiralıq bisikletlər verilən bir yerə yaxınlaşdıq. Yoldaşım isə sürə bilmədiyi üçün orada biraz tərəddüd edirdi seçimində. Birini yoxladı, ikisini yoxladı və bir neçə dəfə yıxılmaq vəziyyəti yaranmışdı. Axırda isə ümumiyyətlə velosipedi də elə özü də başqa bir velosipedlərin üstünə yıxılandan sonra arendaya verən bir insan danışıq elədi ki, bəs yox vermirəm, belə olmaz. Velosipedi pis günə qoyasınız, qaytarasınız. Orada da deyək, falan bir velosipedi əzdiniz və s. Gördüm, danışıq edir da biz də gördük ki, insan narazıdır, uzaqlaşdıq oradan. 3 ilin söhbətini eləyirəm. Mən əsəbimdən partlayıram. Hər şey əsəbiyəm da. Yoldaşıma da, çünki başqa yerdə də olardı da bunu yoxlamaq, yıxılmaq, niyə məhz ora, həmən o arendaya verən insana da, özümə də qarşı ki, niyə belə bir fikir vəbşi gəldi, elə narazı getdik. Yoldaşım uşaqlarla kənardaydı. Mən isə skameykada oturdum. Əsəbimdən partlayıram. Fikrim darınca hirslənmişəm. Və bu zaman özdə səhər tezdəndi. Görürəm ki, gün korlanıbdır da. Bu zaman mənə nəsə belə bir fikir gəldi ki, biraz sakinləşəndən sonra və mən o insanın yerində olsaydım nə istəyərdim? Necə olmağını istəyərdim? Həmən o arendaya verən bir insanın yerində olsaydım da, necə bir davranış özümə qarşı istəyərdim? Və bu zaman içimdən bir cavab gəldi ki, mən istəyərdim ki, mənə zərər törədən bir insan qayıtsın, ən azından üzr istəsin, bu zərərin qarşılığını verməyə çalışsın, heç olmasa bir cəhd göstərsin. Bu mənim üçün daha xoş olardı. Və indi bu fikir mənə gələndən sonra içdə qorxu var axı. Qayıdım, qayıtmayım, gedəcəm, utanıram, nə deyəcəm, nə edəcəm. O indi əsəbidir, məni bəlkə də qovaladı, bayaq yoldaşımın yanında heç nə demədi birə. İndi vəbşi mənə çox aqressiyalı olacaq. Nəysə, bütün öz cəsarətimi toplayıb. Dedim, siz burada gözləyin. Tək yaxınlaşdım həmən bir insanın yanına və gördüm ki, başqa birisinə danışır, velosipedi göstərərək ki, nəsə belə acıqlı danışır. Yaxınlaşdım, dedim ki, bəs abi, nəsə bir zərər törətmişiksə, bunun qarşılığını ödəməyə hazıram da. O da dedi ki, yox, diqqətli olmaq lazımdır. Burada deyib filan bir şey əzilibdir, qoy görüm nə ağarıram, nə inirəm. Usta gəlsin, baxacaq, belə, elə. Lazım deyil, düzələr. Bu zaman mən çıxartdım 20 lira, qoydum stolun üstünə. Günlük arendada səhv etməmsə ya 15 idi, ya 25 idi. Dedim ki, bu bəs eləyirmi? Üzürlü sayın, belə bir şey olduğunu istəməzdik. Səhvən oldu. Və bu zaman dediyimi də, sadəcə deməklə yox ki, kömək eləməyə hazıram. Dediyimi də əmələ çevirdiyim üçün real bir, maddi bir hərəkətimlə həmən anı insanın mimikası dərhal dəyişdi, xoş oldu və mənə qarşı davranışı tamamilə transformasiya elədi. Başladı gülərüzcəsinə, mehribancasına mənimlə danışmağa götürdü pulu və dedi ki, ehtiyac yoxdur, qardaş. Lazım deyil. Narahat olma, olur da belə bir şeylər, gələcək, düzəldəcək, beçərə bir şeydir, velosipeddir də, canımıza heç nə olmasın. Mən də deyim ki, mümkün deyil də, mən elədiklərimizə görə cavabdehliyi daşıyıram. Oldu, tamamilə bunun məsuliyyətini götürürəm, saxladım, o hətta nə qədər elədi, götürmədim. Böldü 2 hissəyə, 10 lirasını qaytarmağa çalışdı, yenə də götürmədim ki, yox.
Və bu zaman artıq aramızda mehriban münasibət qurulandan sonra şirin-şirin başladım qeyd eləməyə ki, bəs yenə də verə bilsəydin yaxşı olardı. Deyir ki, yəni incimə, valla, yəni bacarmır belə elə. Dedim ki, yəni nə olsa da mənlikdir. Mən tamamilə cavabdeyəm özdə baş verənə. Velosipeddə nəsə olsa mənlikdir. Və artıq mənim dediklərimin əməlimlə üst-üstə düşdüyünü görən birisi kimi artıq 2-3 dəfə cəhddən sonra razılaşdı və velosipedi verdi. Mən sevinə-sevinə qayıtdım yoldaşımın yanına və həmən günü həqiqətən mənim üçün unudulmaz oldu. Yəni korlanmadı. Və mən həmən bir gündən özüm üçün dərs götürdüm və bu situasiyanı hər dəfə xatırlayanda həqiqətən də, yəni o zaman mən bir çox şeyi indi bildiklərimdən bilmirdim. Bilmədən, yəni sadəcə mən elə bir şey elədim, hansını sonra danışaraq, indi danışaraq da belə, yəni xatırlayaraq o anı başa düşürəm ki, həmən zaman yəni mükəmməl bir addım atmışam. O qədər doğru bir hərəkət eləmişəm ki, yəni bu həmən o transformasiyanıdır. Nə vaxt sən sadəcə biliklər sənə gəlib də onu götürmüsən, yox, sən imanını elə əmələ də çevirmisən. Bax, o anı heç vaxt unutmursan və onun çalışdığını müşahidə edəndən sonra sən onu həyatında praktika edirsən, daimi olaraq. Bəli, elə olur ki, indi bəzən buraxırsan nəyisə, amma onu xatırlayaraq yenə də nələrisə düzəldə bilirsən. Bu çox önəmli bir dərsdir. Çünki həmən zaman mən düşündüm ki, həmən onun yerində olsaydım, özümə qarşı necə davranış istəyərdim. Başa düşürsünüz? Bax, bu həmən odur ki, nə vaxt insan bunu düşünərək başqasına qarşı yaxınlaşa bilər, addım ata bilər, üzr istəyə bilər, sevgisini göstərə bilər, xoş münasibətini və hörməti göstərə bilər. Bu çox önəmli bir məqamdır, həqiqətən də. Yəni o ömürlük mənim üçün bir dərs oldu, xoş bir dərs oldu. Bəzən dərslərimiz ağır olur, çox baha başa gəlir bizim üçün, amma bu yanaşma yəni mənə öyrətdi ki, ümumiyyətlə biz dərsi sadəcə elə ağır ki, başımız daşa dəyərək yox, eyni zamanda yəni belə də yaşaya bilərik. Çünki həmən bir yerdə məsuliyyət var idi. Məsuliyyətli davranış idi və hörmət göstərərək davranış idi. Başqasını düşünərək bir davranış idi. Yəni özünü başqasının yerinə qoyaraq bir davranış idi. Həmən bir məsələdən sonra nə vaxt mən o insanı görürdüm. Sabahsı günü sağ-salamat velosipedi qaytardım. Yoldaşım öyrəndi velosiped sürməyə. Yəni hamı bundan xeyir gördü. Yəni bir tək mən yox. Hamı. Həmən insan mənə görəndə artıq yəni salamlaşırdıq. Yəni xoş bir münasibət quruldu, əlaqə var idi. Və bu münasibəti mən indi də tətbiq edirəm öz həyatımda. Yəni bir ticarətçi olaraq, bir sahibkar olaraq, bir biznes idarəçisi olaraq belə, yəni mən görürəm ki, hər bir şey kommunikasiya ilə keçir, əlaqələrlə qurulur. Yəni bu çox önəmli bir məqamdır. Yəni hər şey bundan formalaşır. İnsanın münasibəti necədirsə, necə o davranış göstərirsə ətrafına qarşı və bu dünyaya qarşı eyni bir şeyin də 5 qatını, 10 qatını geri alır. Bax belə, bu sabah gələn fikirlərim buydu. Ümid edirəm o doğru zamanda doğru ünvanlara çatacaq və faydalı olacaq. Hər bir halda bu niyyətlə çəkilibdir. Sağ olun, salamat qalasınız, özünüzə yaxşı baxın. Özünüzə.